Düşmən Füzulini simirçinən ateşe tutmağa başlayıb, xəbər rəsmidir. Kanalımıza abunə olun və bildirim butonunu aktiv edin. Aktiv edin ki, ölkədə və dünyada baş verən ən son hadisələrdən ilk sizin xəbəriniz olsun. Ermənistan Silahlı Qüvvələri Füzuli şəhərini və ətraf kəndləri simirç yaylım ateşli reaktiv sistemindən ateşe tutur. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyi məlumat yayıb.